Salam Rayəmla Qapşurun kolonizləyicilər. Abşon rayonu, Səzər qəsəbəsi, Qurtuluş dövləti 93 yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 9 mərtəbəlidir, mənzil isə 6-cı mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 93 kvadrat metr, qanuni 3 otaqdır. İndi biz hal-hazırda mənzilin girişində, koridorunduq. Mənzilin sənədləri tam qaydasındadır, qupça var. Gördünüz ki, mənzil həqiqətən çox gözəlsə, güclən təmir olunub, açıq rənglərə üstünlük verilib və bahalı materiallardan istifadə olunub. İndi biz hal-hazırda mənzilin girişində, koridorunduq. Mənzilimizin koridoru, sanitar qovşağı, metlaq və alt istip pollan tərtiz olunub. Mənzilimizin giriş qapısı dəyişilib, сейf qapı qoyulub. Qapıdan girən kimi gördünüz kimi böyük paltar şkafı yığılıb. İndi biz başlayaq mənzillərimizin bir-birisə göstərmədi. Gördüyünüz kimi qapının solda qonaq otağı Gördüyünüz düz yataq otağı, ikinci yataq otağı, mətbəx, sanitar qovşaq və yenə də sanitar, iki dənə sanitar qovşağı var ayrı-ayrı. -ay. İndi biz başlayırıq mənzilimizin mətbəxindən. Bu mənzilimizin mətbəxidir. Mənzildə bəzi əşyalar qalacaq. Göründüyü kimi həqiqətən pəncə çox gözəldir. Bunla təmin olunub. Şəhərin tam mərkəzində yerləşir. Mənzildən məktəbə, bağçaya qədər məsafəsi 70-80 metr olar. İndi isə keçirik qonaq otağına. Bu qonaq otağıdır. Bütün otaqlar alçıpan fiqurlarla, gizli işıqlarla, spotlarla bəzədilib. Qonaq otağına indisə keçirik yataq otağına. Bu bir yataq otağıdır. Bu yataq otağının balkonu var. balkon yığılıb dəmir raşətkə ilə bağlanıb yataq otağı indi isə keçirik ikinci yataq otağını. İkinci yataq otağı uşaqlar üçün nəzərdə tutulub. İkinci yataq otağı. Məzlinin suyu, işığı, mərkəzləşmiş istiliyi sistemi, sənədləri tam qaydasındadır, lifti var. Qazın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. Bu bir sanitar qovşağdır. Sanitar qovşağda kabina yığılıb, gördüyünüz kimi. Sanitar qovşağ da ağ ağ materiallardan istifadə olunub. Bu isə ikinci sanitar qovşağıdır. Mən sizə məktəbi, bağçanı göstərəcəm, liseyi göstərəcəm və bu parkı göstərəcəm videonun sonunda.